belə bir məsəl var. Qız qalar, qızla dönər. Amma bu dəfə qızıl özü qızla dönüb. Qızılın dünya bazarındakı qiyməti 7% artıb və 1 qramı təxminən 50 dollara təklif olunur. Bu da son aylarda ən yüksək qiymət deməkdir. Bəs burada sual yaranır. Bu artım nə ilə bağlıdır? Ekspertlər hesab edir ki, qızılın dünya bazarında qiymətinin artması ilk növbədə qızla tələbatın artması ilə bağlıdır. Uzun müddət qiymətli metala tələbatın aşağı olması qiymətin də azalmasına səbəb olmuşdu. İndi qızılın qiymətindəki bu artımın isə başqa səbəbləri var. Qızıla tələbin yüksəlməsi də, xüsusən qlobal böhran qorxusundan ehtiyatlarının bir sıra ölkələrin qızıl ehtiyatlarının artırılması ilə bağlıdır. Və artıq bəzi ölkələr, xüsusən qızılın qiyməti uzun müddət aşağı olduğuna görə qızıl ehtiyatlarını artırmağa çalışırlar ki, bu da tələbi yüksəltir. Bazarda qızıl alan ölkələrin sayının artmasını gətirib çıxardı. Digər bir səbəb investorların qızla marağının yüksəlməsi ola bilər. Bu da valyuta bazarında baş verən qeyri-müəyyənliklə bağlıdır. Xüsusən son həftələr ABŞ dollarının avroya nisbətən dəyər itirməsi, Çin yuanının uzun müddətdən sonra devalvasiyası investorların vəsaitlərinin bir qismini valyuta bazarından çəkərək qızıl bazarına yönəltməsinə gətirib çıxarıb. Eləcə də investorların qızıla marağının artmasının digər səbəbi isə neftin dünya bazarında qiymətinin aşağı düşməsidir. Neftin dünya bazarında qiyməti aşağı düşdüyü üçün investorlar neft bazarındakı vəsaitlərinin bir qismini artıq digər sektorlara, digər bazarlara yönəldirir. Və təbii ki, qızıl həmin bazarlardan biridir və investorların bir qismi, hansı ki, əvvəllər neft sektorunda fəaliyyət göstərirdi və vəsaitlər neft sektorunda çalışırdı, onlar artıq pullarını qızıl bazarında saxlamağa çalışırlar ki, bu da təbii ki, qızıla tələbatın artmasına və qızılın qiymətinin yüksəlməsinə gətirib çıxarıb. Qızılın dünya bazarında qiymətinin artması ölkəmizin istehlak bazarına da təsir göstərib. Bu, əlvan metalın bahalaşması xaricdən gətirilən qızılın xərcinin yüksəlməsi ilə bağlıdır. Digər tərəfdən, Azərbaycan qızıl məmulatlarına olan tələbinin böyük hissəsini xaricdən intiqal edir. Azərbaycan daha çox İtaliya, Türkiyə, Birləşmiş Ərəb Əmirliyi ilə qızılları idxal edir və həmin ölkələrdə qızılın qiymətində artımlar var. Bu da təbii ki, ölkəyə gətirən qızılın xərcinin artmasına səbəb olur ki, bu da qiymət artımlarında özünü göstərir. Ölkə bazarının təxminən 6%-ə yaxın qiymət artımları son bir ayda müşahidə edilir. O baxımdan və tələbin də müəyyən qədər yüksəlməsi müşahidə edilir ki, qızıla tələbin artması artıq müşahidə edilməkdədir. Qızılın qiymətinin artması bazarda uzun müddət müşahidə edilən durğunluğun azalmasına səbəb olub. Qızıl bazarında artıq müəyyən qədər canlanma var. Bu da onunla bağlıdır ki, insanların bir qismi öz vəsaitini qızılda saxlamağa üstünlük verir. Xüsusən 2015-ci növbəti ayları üçün dünya iqtisadiyyatla bağlı proqnozlar nikbin deyil. Ona görə də qızıla tələbin artması müşahidə olunur ki, bu da qızıl bazarında canlanmanın yaranmasına imkan verəcək. Həmişə qiymət artanda alıcıların sayı çoxalır. Yəqin ki, düşünürlər ki, bundan sonra biraz da qalxar. Ona görə hamı gəlir eyni vaxtdakı qızılı alsınlar. Yəni, ona görə çoxluq təşkil edir. Dünya bazarında, yəni birja, qızılın birja qiymətində artım ola bilir. O da əsasən o 24 ayar, yəni 999 o qızıla aid olan şeydir. Belə 750, 585, 583 ayarlı qızılların qiymətində o qədər də artım yox. Alıcılar qızıl alarkən diqqətli olmalıdır. Çünki araşdırmalar göstərir ki, qızılın qiyməti artan zaman bazarda saxta qızıl satışı da artır. Bu baxımdan qızıl alan zaman onun saxta olub-olmadan yoxlamaq mütləqdir. O ki, qaldı qızılın qiymətindəki artımın nə vaxta qədər davam edəcəyinə? 1 qramın qiyməti təxminən bir ay öncə 34 dollara təklif olunur, hətta 35 dollardan aşağı düşmüşdü. Güman olur ki, əgər artımlar davam edərsə, həmiyyətin dünya bazar qiymətindəki azalma, valyuta bazarındakı qeyri-müəyyənlik, Çin iqtisadiyyatında müşahidə edilən böhranlar bu ilin sonuna qədər 1 qram qızılın qiymətinin 40 dollara qədər yüksəlməsinə gətirib çıxara bilər. Alıcılar isə qiymətlərin bağlaşmasından narazılıq etmirlər. Çünki nə müştəri azalıb, nə də çoxalıb. Hər şey əvvəlki kimidir. Mürvət Sarıkoğlu, Seyid Ülvi Eyvazov, xüsusi olaraq hərəfdə üçün.